Vətən torpaqlarının düşmən tapdaqlarından azad olunması üçün canından keçmiş igidlərdən biri Nurlan Nurzadənin ailəsi onun həyat və döyüş yolu, eyni zamanda şəhadətindən sonra baş verənlər barədə kanalımıza danışıblar. Nurlan şəhid olduqdan az sonra onun yoxluğuna dözə bilməyən ana və atası müxtəlif zamanlarda dünyasını dəyişiblər. Köhnə meybel sexində məskunlaşan ailədən isə geriyə bacı qardaş və 4 az yaşlı uşaq qalıb. Şəhidin qardaşı Rövşən Nurzadənin sözlərinə görə evlə təmin edilmək üçün müxtəlif qurumlara müraciətlər etsələr də şəhidin varisləri olmadıqları əsas gətirilərək müraciətləri qəbul edilməyib. Mən Nurlana qardaşı deyəmirəm, o bizim körpəmiz idi, yəni ki, körpə deyirdik biz ona. O 8-in qarabalası idi. Ona Qarabala deyib müraciət edirdilər. Yəni ki, Nurlan adı retki çəkilirdi. Kimi görərdi, qabağına qaçardı, salamlaşardı. Bir əli sumkalı görərdi, gedərdi, kömək eləyərdi. Əsgərlikdə olan vaxtı da tez-tez əlaqə saxlayardı bizdən. Hamı ilə danışardı. 26-sı günü sanki Nurlan zəng eləyəndə bir başqa zəng elədi. Sanki vida zəngi idi o bizə yığandı. Hamımızı bir-bir yığdı. Məni yığdı, o birisi bacımı yığdı, rayondakı bacımı yığdı, mamanı yığdı, atanı yığdı, qardaşları yığdı. Hamı ilə danışdı, amma səsində biraz narahatçılıq var idi. Təzədən mən hətta dedim ki, bəs Nurlanda hiss elədiniz nəsə, səsində bir qəribə. Dedilər ki, hə, bizlə də danışdı, qəribə danışdı. Ortancı qardaşımı bir dənə yığıb, onunla danışıb, deyib ki, bəs gedirəm də, aparırlar, gedib qayıtmamaq var. O deyib ki, yox, sənlə danışırsan, gedəcəksən, gələcəksən, sənin elə arzuların var, hər şey yaxşı olacaq, narahat olma. Ona deyib ki, evdə hamı ilə danışdım, amma heç kimə deyə bilmədim də, qaqa, biz gedirik gəzməyə. Yəni ki, üstü örtülü danışıbdı. 27-sindən, biz 26-sindən Nurlan əlaqə saxlayamadı. 26-sı axşam birdə bizi yığdı bacımla məni, bizdən kontur istədi. Dedi ki, bəs mənə kontur atın. Biz dedik ki, bəs Nuruş qaranlıqdır, gecdir də, evdə də heç kim yoxdur. Səhər açılar, atarıq da atam. Dedi, səhərə sağ qalsam atarsız. Dedi, adı boy verdi. O bizim sanki ürəyimizdə bir yara olaraq qaldı ki, biz yəni ki, gecə ilə onu necə atmadıq da 28-ci günü də 27-ci müharibə qızın başlayan vaxt idi. Hamımız pis idi, ağlayırdıq. Mamam çox fəryad edirdi, çox narahat idi. 29-cu günü mən Nurlanın yuxusunu gördüm. Necə şəhid olur, necə gəlir. Bacıma danışdım, anama danışa bilmədim ki, ana, mən Nurlanı bəs belə görmüşəm də. Amma deyirdim, amma deyirdim ki, Nurlan şəhid olacaq da. Yəni ki, mən onun yuxuda necə şəhid olduğunu, necə gətirildiyini, anamın necə fəryad elədiyini, hər bir şeyi gördüm də. 30 günü də mamanın yıxısına girdi. Mamaya dedi ki, bəs ana, elə xəstələnmişəm, elə səni istəyirəm. Mamam elə durub ağlayırdı ki, Nurlan narahatdır da, Nurlan mənim balamla danışa bilmirəm, telefonda səsini eşidə bilmirəm. Mama elə nicaran idi, narahat idi. İkisi də ortancı qardaşım Elşən ad günü idi. Mama ağlaya-ağlaya ona yemək pişirirdi. Elşən dedi ki, mama ağlama da, bugün nə olur olsun Nurlan məni yığacaq. O mənim ad günümü mütləq təbrik eləyəcək də. Bir şey, bir dəqiqəlik də olsa zəng edib təbrik eləyəcək, narahat olma günə. Mamaya təskinlik verirdi. Elə Elşənə saat 5 işləmiş zəng gəldi. Tofiq gildəndi, naməlum şəhidimiz var. Burşatın da soyadı var. Şəklini göndərdilər, göstərdi. Birinci, baxdıq şəkilə, bildik Nurlan odur. Sadəcə insan istəmir də, deyirsən, yox, Nurlan ola bilməz, Nurlan deyil bu. Amma Nurlan idi. 9 işləmiş Nurlanın əşini gətirdilər. Nurlan gəldi, eşəni təbrik elədi. Yəni ki, 16 gününə gəldi. Düzdür, onu qucaqlayıb öpə bilmədi. Amma eşən ad gününə gəldi. Hətta qonşular, dostlar, tanışları binanın başına plakatını vurdular. Mamam hər səhər dururdu, saat 5-də, 6-da gedirdi plakatın yanına, ağlayırdı. Sabahın xeyir, anan qurban deyirdi, plakatı ağlayırdı, başını divara vururdu. Axşam gedirdi, gecən xeyir, anan qurban gəlirdi. Mamam çox fəryad eləyirdi. Hətta bir gün qardaşımın balaca oğlu bir yaşı olardı, maşın vurmaq istəyirdi, maşın altına qaldı. Nurlan onu itəliyib özün maşın altına atmışdı. Yəni ki, Nurlan o cürlə mərd uşaq idi. Nurlan özü də onda körpə idi, 13 yaşı var idi, səhvləmirəmsə. Yəni ki, qorxmurdu ki, elə bir dənə fikir oldu ki, uşağı xilas elədi, özün atdı. Nurlan ayağı yəni ki, yaralanmışdı, cepsdə qaldı neçə ay. Onda belə biz Nurlanı qucağımızda gəzdirirdik. Burada bir dənə kravat var idi, Nurlanın kravatı idi. Yeri buraydı, indi yatdığı yerdə cürşəsi qalır. Qardaşım 2019 oktyabrın 24-ü hərbi xidmətə yola saldıq. Birinci Ağzəbədrayan Ensali Hərbi hissədə 3 ay xidmət edəndən sonra
Oradan Beyləqan rayon insali hərbisiyə göndərildi. Topçu vəzifəsində idi. Oradan da döyüşlərə qatıldılar 26-sı. O vaxtdan oktyabrın hardasa ikisinə kimi ya, axtardıq, bir xəbər əsər olmadı. Sonra oktyabrın ikisi qardaşıma zəng gəldi. Bəs şəhidi biz var, başımız sağ olsun. Füzuli hospitaldan həkim zəng edib, bəs ki, naməlum meyidimiz var, şəhidimiz vardı. Yəni, qardaş oxşayır, simliyi yoxdur üstündə. Nuzadan olan, yəni, çox güman ki, odur. Şəkilini atdılar ki, yəni, sən qardaşsan da tanıyarsın. Qardaşım da mən atdı, baxdıq ki, odur. Elə onlar Füzuli istiqamətində döyüşürdülər. Orada yəni, çox yəni, çətin döyüşlər gedib. Yəni, çox itkilərimiz olub orada, stekanlar deyilən yer var idi. Minamiyyatla vurmuşlar, 29-u, 30-u, bax, belə olmuşdu, zəfirəmirəmsə. Oktyabr? Bəli, yox, sentyabr ilk başlayanda döyüşlər. Oktyabrın ikisinə əşir ki, bizə təhvil verildi. Oktyabrın ikisi də ortancı qardaşımın adı günü idi. Həmən günü ki, qayıdıb gəlirdim, heç bir yerdən alaqam yox idi. Yəni, bir dənə təsəllim o idi ki, ay Allah, şükür Allah, heç bir balinisada, hospitalda yoxdursa, demək ki, bu sağlamdır, salamatdır. O tərəfə keçiblər, yəqin Sivyazi tibdi əlaqə saxlaya bilmir də, inşallah ki, saxlayar. Gəldim, Bakıya çatdım, heç Sumqayda satmamışdım. Qardaşım, ortancı qardaşım, ad gün olan qardaşım mənə zəng elədi ki, səhər şəkil atıram bir dənə bu nömrədən mənə zəng gəlib, bax, baxdım ki, nurla, həqiqətən keçmişdi. Dözmədi, anam hər gün ağlayırdı, xəstə idi, yazıq, rəy xəstəsi idi. İynə dərmanə yaşayırdım. Onun dərdini dözmədi. 3 ay sonra anam dünyasını dəyişdi, yanvarın 6-sı. Anamdan 3 ay sonra da atam dözmədi, çox qapan. Atam zaten onsuz da qardaşımdan sonra çökmüşdü. Anamdan sonra, aprelin 16-sı da, anamdan 3 ay sonra atam dünyasını dəyişdi, beyninə qansızdı, komaya düşdü. Dözmədi, yaşamadı heç bir. Şəhidimizin 3 yaşı var idi, biz bura məskunlaşanda şəhidimizi buradan xidmətə yola salmışıq. Bəli, elə nəşi də buradan götürüldü, bura gətirildi. Buradan aparıldı dəfn olunmuş. Gördüyünüz bu evdə də, ev demək olmaz, bura könümə bir sexidir. O vaxtı biz, İldırım dayı var idi buranın sahibi, Allah ona rəhmət eləsin. O vaxtı bizə sahib çıxdı, yan yerləşdirdi bura. Çox müraciətlər eləmişik o vaxtdan da, heç yani ki, kömək olsun, adiyyəti qurumları çox deyildi. O vaxt heç kim yani, dəstək olmadı. İndi də elə bir şeydi vallahi, nə evlə təmin eləyən yoxdur ki, yani bura yaşa, qışda vallahi burada yaşamaq olmurdu, həqiqətən də çox çətindir, rütubətdir. İnsulinli şəkər xəstəsi körpə yaşayır bu evdə, 8 yaşı var şu an. Deyirlər, siz varis sayılmırsınız, atanı dünyasını dəyişib, bazı qardaş varis sayılmır. Deyirəm ki, mən sənə bir sual verim də, yaxşı, mən varis sayılmıram, anladım. Bu şəhidimiz dünyasını dəyişəndən sonra ana ata da o şəhidimizə görə yaşamadı da, dözmədi. 59 yaşında anamı da itirdim atamı da. Yenə o ata-ana tutaq ki, sağ olsaydı, evi sən versəydin, o ata-ana dünyasını dəyişəndə evi özü ilə aparmayacaqdı ki, yerdə qalan balaları üçün verəcəkdi. Mən də deyirəm ki, mən özüm cəhənnəmdə, mənim evdə üzü istəyirəm, bir subay bacım, bir subay qardaşım, 4 dənə körpə uşaq var evdə, 2 uşaqla bir bacım yanımda. İmayəmdə özümdən başqa 4 uşaq, 3 böyük var. Yəni, çox çətindir qışda, yəni, hər tərəfdən yəni, yağış adam başına yağır. Müraciət dəfələrlə eləmişəm, şəhərimizin başçısına da müraciət eləmişəm, sərəncam da verib, nazirliyə göndəriblər sənətlər, deyirlər, Sosial Müdafiə Nazirliyi paylayır evi. Orada gəyib müraciət eləmişik, deyirlər, sizdə problemli deyələ müəmmalıdır. Sizə, deyir, varis sayılmırsınız da, ona görə sizə ev əslində düşmür. Deyirəm ki, necə düşmür, o... Mənim yaşadığım yerə bax, gəl bir həftə mənə qalaqda, bir dənə burada. Görüm, qalıb yaşaya bilirsən bir həftə burada. Səndən artıq bir şey istəmirəm ki, yerdə qalanları heç olmaz sahib çıxmağa mənə dəstək yolunda deyirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.